Rusiya sülhməramlıları Qarabağı 4,5 il sonra tərk etməyəcəklər. Xarici kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, bunu Ermənistan Təhlükəsizlik Şurasının katibi Armen Qriqoryan deyib. Qriqoryan ona bu zəmanəti Rusiyalı həmkarlarının verdiyini söylüyüb. Qeyd edək ki, vətən müharibəsindən sonra atəşkəs əldə olunmasına baxmayaraq, son günlər Ermənistan tərəfi də cəbhənin müxtəlif istiqamətlərində atəşkəsi dəfələrlə pozurlar.